Упражнение 12. 12 номерлы суалы бакаq. Составьте текст. Мәтін дүзәтмәмиз эстер. Мәтініміз башлайыр birinci cümle ilə. Один из самых популярных продуктов в мире, без которого не обходится ни один день нашей жизни, это, конечно же, хлеб. Hayatımızın, gündəlik hayatımızın ən vacib və ən geniş yayılmış ərzaqlarından biri, hansı ki, onsuz biz hayatımızı təsəvvür edə bilmirik, bu təbii ki, çörəkdir. Sonra gəlir üçüncü variantımız. Поэтому неудивительно, что у него есть свой праздник – Всемирный день хлеба. Bu yüzden tərcümlü deyil ki, xüsusi olaraq Ümumdünya Çörək Günü bayram olaraq keçirilir. Sonra gəlir dördüncü variantımız. Это день каждый год отмечается 16 октября. Hər il oktyabrın 16-sında keçirilir. Sonra gəlir ikinci variantımız. Çünki bu bayram haqqında daha bir çox məlumatımız var. Праздник был учрежден в 2006 году по инициативе Международного союза пекарей и пекарей-кондиторов. Bu bayram 2006-cı ildə Beynəlxalq Çörəkçi və Çörəkçi Şirniyyatçı İttifaqının təşəbbüsü ilə təsis olunmuşdur. Və ən sonda gələn 5-ci cümləmiz, кстати, к этому же событию приурочен еще один праздник Всемирный день продовольствия. Yeri gəlmişkən onu deyək ki, bu bayrama daha bir bayram əlavə olunmuşdur. Ümumdünya Ərzaq Günü. Cavab olaraq 1, 3, 4, 2 və 5 variantımız doğrudur.